Vaxtınız xeyir olsun, əzizim vətənlər. Azərbaycan vətəndaşlarının əksəriyyəti o dərəcədə saf, pak insanlardılar ki, onları aldatmaq su içmək kimi asandır. Bəli, məhz buna görədir ki, artıq neçə illərdən bəridir Azərbaycanda bir qrup məmur güya ki, xalqa xidmət edir. Vətəndaşlara boş-boş vədlər verməklə yalanlar danışır. Əksinə, Azərbaycan vətəndaşlarını talan edirlər. Tarif Şurası suyun qiymətini 100% artırdı. Su həyat deməkdir. Məgər bu şərəfsizlər bilmirlərmi ki, suyun qiymətini artırmaqla vətəndaşlarımızın həyatına mənfi təsir göstərəcək, hər şeyin qiyməti qalxacaq? Əlbəttə ki, bunu çox gözəl bilirlər. Onları xalqın gələcəyi mənafəyi düşündürmür. Onları yalnız və yalnız öz cibləri düşündürür. Əzizən vətənlər, Azərbaycan vətəndaşları bundan sonra suyu üfürə-üfürə içməlidir. Anlamalıdırlar ki, bizim bu məmurlardan yer üzündə şərəfsiz, murdar adam yoxdur. Bir də ki, yar gəlir deyə küçələrə artıq su səpməyin zamanı vaxtı deyil. Əksinə, küçələrdə tufan qalxızmaq vaxtıdır. Vətəndaşlarımız anlamalıdır ki, bizim bu iqtidar Azərbaycanımız üçün böyük bir bəladır. Tufan qalxızıb bu bəladan biz qurtulmalıyıq. Bizim başqa bir çarəmiz yoxdur. Bundan sonra Azərbaycan vətəndaşı üçün bunlar heç bir yaxşı iş görən deyillər. Bunu biz anlamalıyıq. Boş-boş vədlərə inanmamalıyıq. Bax belə, diqqətinizə görə hər birinizə təşəkkür edirəm. Sağ olun.